Ermənistanın Varşavadakı səfirliyi qarşısında Qarabağ Azərbaycandır şüarı ilə etiraz aksiyası keçirilib. Qarabağ is Azərbaycan. Qarabağ is Azərbaycan. Stop Armenian aggression. Stop Armenian aggression. Polşa Azərbaycanlıları Birliyinin təşkilatçılığı ilə baş tutan aksiya zamanı Qarabağ Azərbaycandır nida, işğala son qoy, Azərbaycanlı girovlara azadlıq və digər şüarlar səsləndirilib. Təqribən 1 saat davam edən etiraz aksiyası zamanı Azərbaycan, Rus, İngilis və Polyak dillərində çıxışlar edən aksiya iştirakçıları Dağlıq Qarabağ münaqişəsi, Azərbaycanlı qaçqın və məcburi köçkünlər, BMT-nin Təhlükəsizlik Şurasının 4 qətnaməsi barədə danışıb, Azərbaycanlı girovlar Dilqəm Əskərov və Şahbaz Quliyevin 6 ildir ki, qeyri-qanuni olaraq erməni girovluğunda saxlanıldığını bildiriblər. Əllərində Azərbaycan bayraqları, ha belə Qarabağ Azərbaycandır nida və Azərbaycanlı girovlara azadlıq sözləri yazılmış plakatlar tutan aksiya iştirakçıları sonda Azərbaycanın dövlət himnini səsləndirib və aksiyanın yekun qətnaməsini Ermənistan səfirliyinə təqdim ediblər. Aksiya iştirakçılarının təhlükəsizliyini Varşava polisinin ona yaxın əməkdaşı təmin edib. Qarabağ is Azərbaycan. Qarabağ is Azərbaycan. Stop Armenian aggression. Stop Armenian aggression. Free Azeri hostage. Free Azeri hostage. Free Dilqəm Əskərov and Şahbaz Quliyev. Free Dilqəm Əskərov and Şahbaz Quliyev. Polşa Azərbaycanlılar Birliyinin bir qrup fəalı ilə bugün Varşava şəhərində Ermənistanın Polşadakı səfirliyi qarşısında etiraz aksiyasında iştirak elədik. Etiraz aksiyasında əsas şüarlarımız Qarabağ Azərbaycandır. Ermənistan işğal altında saxladığı Azərbaycan torpaqlarından geri çəkilməlidir. Azərbaycanlı girovlara azadlıq və s. bu kimi şüarlar səsləndirildi. Dinc şəkildə keçdi aksiya və aksiyanın sonunda qətnaməmizi Ermənistan səfirliyinə təqdim elədik. Düşünürəm ki, təkcə Polşada deyil, bütün Avropa ölkələrində, ümumiyyətlə bütün dünyada fəaliyyət göstərən Azərbaycan diasporasının fəalları bu kimi aksiyaları mütəmadi və davamlı şəkildə həyata keçirməlidirlər və dövlətimizin başçısı cənab İlham Əliyevin Valdai forumunda səsləndirdiyi Qarabağ Azərbaycandır və nida işarəsi nöqteyi nəzərindən yola çıxaraq bütün dünyada Ermənistanın fəaliyyət göstərən bütün səfirlikləri qarşısında, beynəlxalq təşkilatlar qarşısında bu cür dinc etiraz aksiyaları bundan sonra da intensiv şəkildə davam elətdirilməlidir. Couple months ago, Armenian Prime Minister Nikol Pashinyan, in his statement in front of Armenian people, said very stupid statement that so-called Artsakh is Armenia. This is very stupid statement by Armenian Prime Minister was against all international law, the Norman principle of all international relations, regulations, UN Geneva Convention, the resolutions of Security Council of United Nations. Volnoy Karabakhu! Volnoy Karabakhu! Volnoy Karabakhu! Volnoy Karabakhu! Shijek silat ormenskoy okupatsii dosich! Shijek silat ormenskoy okupatsii dosich! 1992 in February, in Azerbaijani land in Khojaly, Armenian terrorists headed by Serge Sarkisyan, Robert Kocharyan, Seyran Ohanyan, Zori Balayan and other terrorists made genocide against Azerbaijani people. Justice for Khojaly. Justice for Khojaly. We, the part of Azerbaijani youth here in front of Armenian embassy in Warsaw, are demanding the release of Azeri hostage Dilqəm Əskərov and Şahbaz Quliyev. Qarabağ is Azerbaijan. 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 Aksiyamızın sonunda Azərbaycanın dövlət himnini səsləndiririk və Azərbaycan uğrunda, vətənimiz uğrunda, dövlətimiz uğrunda hər an canımızdan keçməyə hazır olduğumuzu bütün dünyaya çatdırmaq istəyirik və Azərbaycan torpaqlarını işğal altında saxlayan Ermənistan hökuməti, Ermənistan hakimiyyəti unutmasın ki, Azərbaycan insanı, Azərbaycan gəncliyi mübarizəsini davam elətdirir. Biz bu gün də ayaqdayıq, sabah da mübarizənin ön sıralarında olacağıq. Dünyanın istənilən nöqtəsində Azərbaycan həqiqətlərini yaymaqda davam eləyəcəyik. Bugün əgər bir diaspora fəalı kimi
bir mülki vətəndaş kimi buradayıqsa, sabah Dağlıq Qarabağda və digər işğal altında olan torpaqlarımızda əskər kimi, zabit kimi vuruşmağa hazırıq və Azərbaycanın işğal altında olan torpaqlarının son qarışını azad edənə qədər vuruşacağıq, canımızdan keçəcəyik. İndi isə Azərbaycanın dövlət himnini səsləndiririk. Azərbaycan, Azərbaycan, ey qəhrəman övladı, şanlı vətənin, səndən ötürü can verməyə cümlə hazırız, səndən ötürü qan tökməyə cümlə qadiriz, üç rəngli bayrağınla məsud yaşa, üç rəngli bayrağınla məsud yaşa, millərlə can qurban oldu, sinəm hərbə meydan oldu, hüdudundan keçən əskər hərə bir qəhraman oldu, sən olasan Gülüstan, sənə hər an can qurban, sənə min bir məhəbbət sinədə tutmuş məkan, namusunu hifz etməyə bayrağını yüksəltməyə, namusunu hifz etməyə cümlə gənclər müştaqdır, şanlı vətən, şanlı vətən, Azərbaycan, İnşallah bu himnimizi çox yaxın bir zamanda Dağlıq Qarabağda və digər işğal olunmuş altında olan torpaqlarımızda səsləndirəcəyik. Azərbaycanın bu üç rəngli bayrağı inşallah Şuşada, Kəlbəcərdə, Ağdamda dalğalanacaq və biz vətəninə, dövlətinə və Allahına inanan gənclər olaraq qələbə namazını Şuşada Gövhər Ağa məscidində qılacağıq. Allah Azərbaycanımızı qorusun, Allah dövlətimizi qorusun, Allah bizləri qorusun.